Amerika İcmalı proqramında xoş gördük. Washingtonda Amerikanın səsinin televiziya studiyasında Dilşad Əliyarlıdır. Bugün Amerika İcmalının əsas mövzuları. Diplomat Hüseyin Ağa Sadıxovun Amerikanın səsinin müsahibəsi. Prezident Obama IŞİD-ə qarşı mübarizənin intensivləşdirilməsinə söz verib. FIFA Dünya Çempionatına ev sahibliyə edəcək Rusiya və Qətərdə insan hüquqlarının pozulması halları. Bir qədər sonra Təbrizin tanınmış Barış qrupunun solisti Məsud Barış studiyamızın qonağı olacaq. Növbəti Amerikanı proqramında isə sizi Niagara şəlaləsinə səyahət gözləyir. Müstəqillik qazandıqdan sonra Azərbaycanın ilk xarici işlər naziri olmuş Hüseyin Ağa Sadıxov Amerikanın səsinə müsahibəsində xarici siyasətin əsas prioritetlərini qeyd edib. Bakı müxbirimiz Tapdıq Fəradoğlunun keçirdiyi müsahibədə Hüseyin Ağa Sadıxov Azərbaycan diplomatiyasının qarşısında duran vəzifələrdən danışıb. Azərbaycanın müstəqillik dövrünün 1990-cı illər xarici siyasətinin əsas prioritetləri ilə 1918-ci il Azərbaycan Xalq Cumhuriyyətinin xarici siyasətinin əsas prioritetləri arasında fərqli və oxşar cəhətlər nə idi? Bu dediyiniz bu iki dövrdə həm oxşar cəhətləri var, həm də fərqli cəhətləri. Oxşar cəhətləri odur ki, onun qarşısına, demək, xarici siyasətimizin, diplomatiyamızın qarşısında duran vəzifələr demək olar ki, bir azca, demək, istisnalarla yenə də elə aktuallığını itirməyiblər. Azərbaycanın dünya dövlətləri birliyinə öz yerini tapması, o zaman isə 91-ci ildə, o zaman demək 20-ci ildə, 18-ci ildə daha doğrusu Xalq Cümhuriyyəti dövründə dünya birlikləri dövlətləri tərəfindən tanınması və orada öz yerini möhkəmləndirməsi, qərb dövlətləri ilə, Amerika Birləşmiş Ştatları ilə və ümumiyyətlə dünyanın mütərəqqi dövlətləri ilə əməkdaşlıq əlaqələrinin qurulması və Azərbaycanın ərazi bütövlüyünün qorunub saxlanması. Bu məsələlər demək olar ki, elə hazır ki, bizim müasir dövrdə də öz aktuallığını itirməyibdir. Və ona görə bizim xarici siyasətimiz, bizim diplomatiyamız bu istiqamətdə çalışır, çalışmaqdadır və bunu təmin etməkdədir. Azərbaycanın xarici siyasətinin qərbə və qonşulara münasibəti necə uzlaşdırılır? Bu, Azərbaycanın milli təhlükəsizliyi üçün nə qədər uğurludur? Doktrinası var. Onun strategiyası var Azərbaycanın, xarici siyasətinin, diplomatiyasının. Bu vəzifələr orada ümdə yer tutan vəzifələrdir. Qərblə inteqrasiya, qonşu dövlətlərlə mehriban, yaxşı münasibət. Mən o zamanlar da nazir olduğum dövrdə də tez-tez rəhmətlik Atatürk'ün bir sözünü misal gətirərdim. Yurtda sülh, cahanda sülh. Yəni, ölkədə, regionda, çevrədə sülh olmursa, bütün dünyada sülh varsa, bu mənim xalqım üçün demək, sülh demək deyil. Ona görə Azərbaycan da, Azərbaycan xarici siyasətdə çalışır ki, regionda, demək, çevrədə, bölgədə möhkəm sülh yaransın. Amma nəyə görə yaranmır, bu aydındır hamıya. Niyə görə yaranmır? Bu aydın məsələdir ki, ona görə yaranmır ki, burada bizim regionda, bizim bölgədə olan bir dövlət, Ermənistan Respublikası buna qarşı çıxır. O ərazi iddiaları tək bizə yox, öbürü qonşulara da ərazi iddiası irəli sürür və ona görə də regionda bunun belə işğalçı siyasəti nəticəsində sülh və sabitlik pozulur, sülh yaranmır. Yalnız Ermənistanın mı? Burada demək olar ki, Ermənistan və onun havadar dövlətlərdən qonşuları da var, onun havadarları da var əlbəttə. Açıq desək, Ermənistan Respublikası, onun hökuməti o müəyyən qüvvələrin rayon, demək, bizim regionda marağı olan qüvvələrin əlində bir instrumentdir. Kimininsə forpostudur, kimininsə bir instrumentidir ki, demək, bizim bölgədə belə bir
gerginliği saxlasın ve o gerginliğden istifadə ederek bize Azerbaycan devletine təsirlər edə bilsin. Öz maraqlarını burada təmin edə bilsin. Bu çox demək, tək regional məsələ deyil. Bu böyük beynəlxalq güclərin iştirak etdiyi və maraqlarının bir-birinə çuğulaşdığı bir problemdir. Bu çox mürəkkəb bir problemdir. Ona görə də bu indiyə qədər həll olunmur. Amma biz nikbinik. Biz ümidvarıq ki, bu problem öz həllini tapacaq. Azərbaycanın xarici siyasətinin strategiyası və taktikası Dağlıq Qarabağ münaqişəsinin həlli üçün yetərlidirmi? Demək, Azərbaycan Respublikası, onun xarici siyasəti, onun hökuməti elə yarandığı günlərdən, yarandığı illərdən ilk növbədə öz fəaliyyətini bu istiqamətə yönəldib. Ki demək, regionda, yəni bölgədə möhkəm sülh olsun və o cümlədən bizim qonşu dövlət olan Ermənistanla da olan o problem öz həllini tapsın. Yəni açıq desək, yəni biz öz demək, torpaqlarımızı, ərazi bütövlüyümüzü bərpa edək. Azərbaycan Respublikasının xarici siyasət strategiyası və onun bu strategiyanın strategiyaya çatmaqdan ötürü olunan bütün taktikası, taktiki demək onun əməlləri, fəaliyyəti buna yönəlibdir. Bunu amma nəyə görə, nə səbəbdən buna nail olunmur indiyə qədər, o çox mürəkkəb bir məsələdir. O bizim tək xarici siyasətimizdən, bizim diplomatiyamızdan, bizim demək ki, strategiyamızdan tək asılı deyil. Ondan asılı olsaydı, bizdən asılı olsaydı çoxdan bizim regionda sülh, əmin-əmanlıq və əməkdaşlıq atmosferi olardı. Bu ona görə ki, Ermənistan demək respublikası bunu istəmir. Ermənistan respublikası ərazi iddiaları bizə qarşı yürüdür, tək bizə qarşı deyil və Ermənistandan başqa da digər demək, xarici qüvvələr də, xarici dövlətlər də var ki, onlar da elə bu regionda bu status quo-nun saxlanmasının tərəfdarıdırlar. Çünki onlar onların xarici siyasətinə demək, uyğundur. Prezident Barack Obama bu həftə Pentagonda milli təhlükəsizlik məsələləri üzrə müşavirlərlə ABŞ-ın İslam dövləti qrupuna qarşı mübarizə strategiyasını müzakirə edib. O, radikal ekstremist qrupa qarşı mübarizənin gücləndiriləcəyinə söz verib. What's working and what we can do better. Təhlükəsizlik komandasının üzvləri ilə görüşəndən sonra Prezident Barack Obama ABŞ-ın IŞİD-ə qarşı mübarizəni sürətləndirəcəyini söyləyib. O, xüsusilə Suriyada İslam dövləti qrupunun rəhbərləri və neft ehtiyatlarının hədəf alınacağını vurgulayıb. Mən öz komandama bildirmişəm ki, biz Suriyada mötədil müxalifətə təlim keçib onları silahla təchiz etmək üçün daha çox səy göstərəcəyik. Bəzi təhlilçilər ABŞ-ın Suriyada rolundan razı deyil. Ekspert Brian Katulis Amerikan səsinə bildirib ki, Suriya Cənab Obamanın anti-IŞİD strategiyasında ən zəif nöqtədir. Suriyada böyük fəallıq müşahidə edilir. Ancaq bu fəaliyyətlərin heç biri bizim hədəflərimizə, bizim ifadə etdiyimiz siyasi məqsədlərimizə çatmağa kömək edə bilmir. ABŞ prezidenti Pentagonda görüşü IŞİD kimi tanınan terrorçu qrupa qarşı bir neçə gündür aparılan hava hücumlarından sonra keçirib. İslam dövləti qrupunun paytaxt elan etdiyi Raqqa şəhərində hava hücumu nəticəsində əsas tranzit marşrutu üzərində mühüm körpü dağıdılıb. Prezident bildirib ki, koalisiyanın həyata keçirdiyi 5000 hava hücumu ilə yerli qüvvələrin əməliyyatları İslam dövləti qrupunu İraq və Suriyada geri çəkilməyə məcbur edib. Bu əməliyyatlar nəticəsində Mosuldam, Sincardağı, Kərkuk və İrbil vilayətləri geri alınıb. Hətta Suriyanın şimalında IŞİD üçün olduqca mühüm təchizat yolları bağlanıb. Bunlar IŞİD-in strateji zəifliyinin real olduğunun göstəriciləridir. Buna baxmayaraq, Prezident Obama siyasi və iqtisadi səylər olmadan heç bir hərbi qüvvənin İslam dövləti qrupunu məğlub edə bilməyəcəyi ilə bağlı xəbərdarlıq edib. Vaşinqtonda Nəzirə Gürzadə, Amerikanın səsi. Rusiya və Qətər futbol üzrə növbəti iki dünya çempionatına ev sahibliyi edəcək. Lakin insan haqları fəalları hər iki ölkədə vətəndaş hüquqları sahəsində ciddi problemlərin olduğunu qeyd edir.
May ayında BBC şirkətinin iki müxbiri 2022-ci il Dünya Futbol Kubokuna hazırlıqların getdiyi Doha'da migrant işçilərin yaşayışına dair sənədli film çəkməyə cəhd edəndə həbs edilmişdi. Guardian qəzetinin apardığı araşdırmada isə Dünya Çempionatı üçün stadionların inşası zamanı 2014-cü ildə hər iki gündən bir Nepallı bir migrant işçinin öldüyü göstərilib. Qətərin Əmək Nazirliyi bu statistikanı rədd edir. Human Rights Watch təşkilatı bildirir ki, migrantların bir çoxuna qarşı pasportların alınması kimi təhdid üsulları işlədilir. Onlar olduqca zəif bir durumdadır. Çünki bir tərəfdən hökumət əmək hüquqlarını qorumur, digər tərəfdən isə işverənlər cəzasızlıq şəraitində hərəkət edir. Jeff Tins etnik nümayəndələrin şikayətləri üzrə məsləhətçidir. O deyir ki, Nepal, Bangladeş, Hindistan, Pakistan və Şri Lanka kimi ölkələrdən olan bu miqrant işçilərin vəziyyətini qul fəhlə kimi qiymətləndirmək olar. Yeni nəslin nümayəndələri bunları biləndə və bu hallar sosial mediada əks olunanda FIFA tərəfindən həyata keçirilən belə tədbirlərdə adları və imicləri hallanan sponsorlar da daxil olmaqla bütün tərəflər özlərinə sual verməyə başlayacaq. Biz belə görməliyik mi? İnvestisiyanın ən yaxşı yolu budurmu? Jane Buchanan deyir ki, həm Qətər, həm Rusiyanın hüquqi öhdəlikləri ilə yanaşı, FIFA-da işçilərin hüquqlarının qorunması və əvvəlki səhvlərin təkrar edilməməsi üçün qaydalar tətbiq etmək kimi məsuliyyətə malikdir. Soçi'da qış olimpiya oyunlarında infrastruktur və idman mərkəzlərinin inşasına cəlb olunmuş miqrant işçilərin istismar edilməsi hallarının şahidi olduq. Bu, Rusiya hökumətinin təftiş və işçilərin hüquqlarını pozanların cəzalandırılması məsələsinə tamamilə etinasız münasibətinin göstəricisiydi. Rusiya qanunvericiləri 2018-ci ildə tikinti obyektlərinə məhbusların işə cəlb edilməsinə dair qanun layihəsi təklif ediblər. Jane Buchanan deyir ki, bu onları məcburi əmək riski qarşısında qoya bilər. Onun sözlərinə görə, Rusiya hökuməti artıq indidən Dünya Futbol Çempionatına hazırlıqlarda iştirak edən işçilərin əməyini zəif mühafizə edir. Siz Vaşinqtondan Amerika İcmalı proqramını izləyirsiniz. Təbrizin Barış Rock qrupu təkcə İran-Azərbaycanı deyil, Azərbaycan-Türkiyə və Mərkəzi Asiya ölkələrində getdikcə daha geniş populyarlıq qazanır. Rock qrup keçən il Qazan şəhərində türk dilli ölkələrin musiqi festivalında iştirak etmişdi. Qrupun solisti Məsud Barış hazırda Amerika Birləşmiş Ştatlarında səfərdədir və bugün Amerika İcmalı proqramının qonağıdır. Xoş gəlmişsiniz Məsud bəy bizim studiyamıza və bizim proqrama. Çox sağ olun, mən sizə və bütün tamaşaçılarımıza, eşidənlərimizə salam deyirəm. Çox xoş görmüşük hamımızın, hələ-hələ sizin bu gözəl stüdyoda. Çox sağ olun. Məsud bəy, Amerikaya səfəriniz nə ilə bağlıdır? Hansı şəhərlərdə olmuşsunuz? Bu haqda məlumat verməniz istəyirik. Bilirsiniz, bizi o Tatarstan konsertindən sonra ki oldu, festivaldan sonra Türkiyədə də bir 6 dənə şəhərində turna atdıq, konsert oldu. Və çox sevirik. Türk dilli və Azərbaycanı dünyada hər yerdə olan arkadaşlarımızı, dostlarımızı görək, onlarla yaxından paylaşaq, konsertlər verək, oralarda da özümüzü tanıyaq. O yerlərin başda gələndən biri də Amerika idi, çünki çox yerlərində bizim əziz İranlı, Azərbaycanlı həm vətənlərimiz var, türk dilli qərdişlərimiz var. Onlarla birlikdə konsertlər paylaşmaq istəyirik. Burada da inşallah 3 dənə konsertimiz olacaq, onun üçün buradayım. Çox gözəl. Məsud bəy, siz musiqi təhsilinizi Azərbaycanda almışsınız. Bakıda Azərbaycan Dövlət Konservatoriyasını bitirmişsiniz və o zaman siz klassik musiqi təhsili almışsınız. Necə oldu ki, siz rock janrına üst tutdunuz? Bilirsiniz necədir, bizim klassikimiz çox güclü bir musiqi var, bilirsiniz demək lazım deyil. Muğamatımız da çox güclüdür. Amma bir tarz var, o da rock tarzıdır ki, bilirsiniz, biz elə yeri boş görüşür bizim Azərbaycan musiqidə. İstər Bakıda olsun, istər Təbrizdə olsun, rock çox inkişaf eləməyib. Onun üçün biz belə düşündük ki, bilirsiniz, rock musiqi çox ciddi bir musiqidir özünə görə. Etiraz musiqisi var, etiraz şiirləri var içində. Onu seçdik ki, zamanda olan insanlara nahaqlıq, ümumiyyətdə tutaq belə. Bütün insanlara, insaniyyətə olan nahaq, haqsızlıqlara qarşı olmaq, azadlıqlardan danışmaq, gözəlliklərdən danışmaq və rock tarzı ilə bunu daha yaxşı sunmaq olur. Onun üçün mən belə düşündüm ki, əsas eğitimi almaqdır. Səs eğitimi aldıqdan sonra bu siz ki, siz sevəcəksiniz, rock oxuyun, istəyirsiniz, caz oxuyun, siz sevəcəksiniz. Mən belə düşündüm ki, rock musiqisinin yeri boşdur və onu sunmaq lazımdır.
Rock musiqisi, rock janrı İran Azərbaycanında gənclər arasında nə dərəcədə populyardır? Çox sevilir. Çox-çox sevilir. Yəni, ümumiyyətlə tutalım, yeni nəsil gənclər rock musiqisini çox sevirlər. Bir baxışdan da onun üçün yönəlirik bu yola. Çünki bizim cavan müğamatımız çox zəngin bir mədəniyyətdir. Klasikimiz də elədir. Amma bu gerçəyi, bu doğru olan şeyə də cəh inanaq ki, yeni nəslindən çox yaxşı biz əlaqə qura bilmirik. Muğamatımızda bir gözəl gəzəl gedir, bülbüllər oxur, çəh-çəh vurur, bağda gülüstə. Amma doğrusu oturaq görək, neçədən bizim gənclərimizdən indi bülbül görüblər, bağ görüblər, yoxdur belə şey. Yəni ki, biz elə update olmaq, günün musiqisini sunmaq lazımdır. Bizim böyük musiqi gənciyinəmiz olan muğamatımız, klasikimiz yerində, amma yeni musiqi də sunmaq lazımdır və yeni nəslə yeni şeylər söyləmək lazımdır məncə. Siz söylədiniz ki, Amerika Birləşmiş Ştatlarında bir neçə şəhərdə konsertləriniz olacaq və konsertlərlə yanaşı siz San Fransiskoda, hazırda Amerikada yaşayan azərbaycanlı musiqiçilərlə görüşəcəksiniz. Bu haqda istərdik biraz danışasınız. Bəli, çoxlu dostlarımız var. Mən də bilmirdim. Bura gəldiyimdən sonra gördüm, çoxlu böyük dostlarımız var. Burada onlarla tanış olduq və böyük muzisyenimiz də var, Sənki Sadıqov. Ona bir ad günü keçəcək. İnşallah orada daha çox musiqi olan dostlarımızı tanış olacaq. Və mən ümid edirəm ki, bu çox tanışmalar bizim musiqimizin daha inkişafında bizə kömək eləsin, eləyə bilək musiqimizi daha yuxarı yerlərə sunaq və aparaq. Məsud bəy, siz repertuarınızı necə seçirsiniz? Mahnıları necə seçirsiniz? Kiminlə məsləhətləşirsiniz? Bizim sizə bir şey deyim, indi həm o Tataristanda olan günlər, həm də Türkiyədə keçirdiyimiz günlər xalqın marağını daşıyan bir şeydir. Bizim rock tarzı, Batıda olan rock tarzı ki var, o özünə məxsus bir tarzıdır. Yəni, bəli, burada var, yüksək səviyyədə. Şimdi Türkiyədə də var, özünə görə bir janrdır. Amma bizim musiqimizi eşidəndə, 90% deyilər, biz belə rock eşitməmişdik. Bu, bizim üçün çoxmur. Siz baxın, saz, bizim aşıq sazımız, orada rockun arasında ifa edirik. Orada kəmança səsi də ifa olunur. Yəni, bu sentezdir. Həm Avropa rocku var, Yəni, təməl odur, amma bizim musiqimizin, Azərbaycan musiqisinin rəngləri gedir. Bu, musiqi baxımından olsun. Şeir baxımından da ki, biz çox sevirik ki, bizim mədəniyyəti rock tarzında xalqa sevilsin. Ola bilər ki, Batıda bir seri rock tarzlar oxunur, amma şeir olaraq çox bizim mədəniyyətə uyğun deyil. Onun üçün biz istəyirik öz şeirimizi, öz mədəniyyətini. Siz baxın, Bəhmən Qaraçoğlunun, Bəxtiyar Vahabzadənin şeirlərin rock tarzında sunuruq. Bizim üçün çox maraqlıdır ki, öz mədəniyyətimizi yeni nəslin sevdiyi formatında sunaq. Bu çox önəmlidir bizim üçün. Məsud bəy, rock qrupunuzun solistləri, ifaçılar musiqi təhsilini harada alıblar? Bəziləri də elə İranda olublar. Siz bilirsiniz, aşıq musiqisidir, İranda, Təbrizdə də böyük səviyyə zabıdır. Məsələn, mənim qrupumda olan Roşən sazı güclü səviyyədə çalır, özünə görə gözəl samballı çalandı. Kəmançamız var, Bakıda təhsil alıbdır. Belə də ya İranda özləri öyrəşiblər, ya da ki, Bakıda təhsil almış dostlarımızdır. Amma səviyyə qəbul olunucu səviyyədir, yəni hər birində. Gələcək planlarınız barədə danışmanızı istəyirik. Planlarınız nədir? Allah qoysa, bizim Türkiyədəki bu səfərimiz çox uğurlu alındı. İndi deyəsən, bizim üçün iki dənə konsert ayarlayıblar. Bir Türkiyədə, çünki rock tarzı bilirsiniz, daha açıq havalarda yaxşı alınır. Həm Türkiyədə, həm Bakıda 6-7 min nəfərdən yuxarı açıq hava konseri nəzərdə alınıb ki, orada Azərbaycan rockın sunmaq üçün. Bir odur, bir də inşallah Allah qoysa, mənim əziz dostum var, Əli Polad, Təbriz kitabı sunubla, gözəl bir 7 dilə çap olmuş Təbriz kitabıdır. Bakıda o açılışı olacaqdır, bir də orada Bakıda konsertimiz olacaq, o kitab haqqında, Təbriz haqqında açılışına görə. Çox sağ olun, çox təşəkkür edirəm. Mən təşəkkür edirəm, siz sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Bir gün araz beşikdə yatıb bir qanalı zaman
Məşhur Niagara şəlaləsi dünyanın hər yerindən ziyarətçiləri özünə cəlb edir. Növbəti Amerikana proqramında Emil Quliyev bizi Niagara'ya dəvət edir. Niagara şəlaləsi. Amerikana proqramında bu dəfəki səfərimiz Vaşinqtondan şimala, ABŞ-Kanada sərhəddinədir. Dünyanın ən gürsulu şəlalələrindən biri olan Niagara'nın səsi 25 kilometr uzaqlıqdan eşidilir. ABŞ və Kanadana ayıran Niagara çayının üzərində yerləşən bu şəlalə 3 şəlaləni özündə birləşdirir. Amerika və gəlin fatası şəlalələri ABŞ-ın New York ştatı, daha böyük Nal şəlaləsi isə Kanadanın Ontario vilayət ərazisində yerləşir. Hündürlüyü 57 metre olan Nal şəlaləsindən 1 saniyədə 2.554.000 litr su tökülür. 762 metr uzunluğundakı bu şəlalə Niagara çayını ikiyə bölərək şəlalənin yaranmasına yol açmış Keçi adasının sol sahilindədir. Keçi adasının sağ sahilində isə Amerika və Fata şəlalələri yerləşir. Fata şəlaləsi çox kiçik olduğundan bəzən hər iki şəlalə birlikdə Amerika şəlaləsi adı ilə tanınır. Bu iki şəlalənin ortasında isə çox kiçik bir ada var. Hazırda biz Amerika şəlaləsi ilə Gəlin Fatası şəlaləri arasındakı Luna adasındayıq. Şəlalələrdən saniyədə 285 min litr su tökülməsinə baxmayaraq, əsrlərdir bu ada burada mövcud ola bilib. İki şəlalənin birlikdə uzunluğu 335, hündürlüyü isə 54 metrdir. Geoloji məlumatlara görə Niagara şəlaləsi Amerikanın məşhur böyük gölləri ilə eyni dövrdə, təxminən 10 min il əvvəl yaranıb. Hazırda şəlalənin altında mövcud olan su elektrik stansiyası 4,4 gigavat gücündə elektrik enerjisi hasil edir. Niagara şəlaləsi Amerikanın, eləcə də dünyanın ən çox turist cəlb edən yerlərindən biridir. Əslən, Çindən olan Wen Yu hazırda ABŞ-ın Michigan ştatında yaşayır. O, Niagara'ya cəmi bir günlük gəlib. Mənim dostum Çindən bizə qonaq gəlib. Bu dəfə ona buranı göstərmək üçün gəlmişik. Artıq üçüncü dəfədir Niagara'ya gəlirəm. Bura möhtəşəmdir. Xüsusilə burada gəmiyə minməyi çox sevirəm. Gəmi demişkən, gəmiyə minərək şəlaləni aşağıdan görmək imkanı da tapdım. Mənzərəni və orada keçirdiyim hissi sözlə ifadə etmək mümkün deyil. Sadəcə, məsləhətdir. Əslən, Braziliyalı olan və hazırda ABŞ-da mübadilə proqramı ilə təhsil alan Luis Brazil buradakı əzəmətdən şoka düşdüyünü deyir. İnternetdə gördüyüm şəkillərdən düşünürdük ki, bura o qədər də böyük yer deyil. Ancaq buradakı görüntü bizi şoka saldı. Şəlalənin aşağısına da düşmüşdük. Gözlədiyimizdən qat-qat əzəmətli idi. Niagara'nın Kanada sahilləri də turist diyarı olduğundan, oranı da sizə göstərmək qərarına gəldik. Göy qurşağı adlanan körpü ilə Kanadaya keçməyimiz cəmi 10 dəqiqə çəkdi. Canada. What's with Canada? Burada olmuş tanışlarımın sözlərinə görə eləcə də internetdə əldə etdiyim məlumatlarda deyilirdi ki, Kanada tərəfindən şəlalənin görünüşü Amerika tərəfindəki görünüşündən qat-qat üstündür. İndi bu gözəlliyin şahidi siz də olursunuz. Float my boat in Canada, oh, bait my hook in Canada. Ooh.
We tend to do things different. We each have our routine. Some of us. Bura Amerika tərəfindən xeyli fərqlidir. Niagara çayı boyu uzanan və turistlərlə dolu olan bulvarda çoxsaylı otellər, kazinolar və başqa əyləncə mərkəzləri var. Məlum olduğu kimi il ərzində, xüsusilə yay fəslində dünyanın hər bir yerindən milyonlarla turist Niagara şəlaləsini görmək üçün buraya gəlir. Mənim hazırda durduğum bu nöqtə isə onların ən çox şəkil çəkdirdiyi nöqtədir. Bir neçə saat davam edən Kanada səfərimizi başa vurub, yenidən ABŞ-a geri döndük. Ancaq əyləncə hələ başa çatmır. Bura gələn turistlər əyləncəni axşamlar da davam etdirirlər. Belə ki, burada rəngbərəng işıqlarla bəzədilmiş şəlalələr insanın zövqünü oxşuyur. Hər həftənin cümə və bazar günləri isə şəlalənin üzərində atəşfəşanlıq olur. Niagaradan Amerikana proqramı üçün Emil Quliyev, Amerikanın səsi. Vaşinqtondan Amerika İcmalı proqramında görüşümüz bununla sona çatır. Siz hər həftə efirə çıxan proqramlarımızı Amerikanın səsinin Facebook və Twitter səhifələrində, habelə Azərbaycan xidmətinin web saytında izləyə bilərsiniz. Mən Dilşad Əliyarlı sizinlə xuda seçirəm. Sağ olun, gələn görüşədək. Переговоры о будущем иранской ядерной программы, которую ведут представители Исламской республики и группы 5+1, не принесли результата к ранее назначенному сроку. Госсекретарь США Джон Керри сообщил, что дискуссии привели к существенному прогрессу, однако подчеркнул, что не считает необходимым спешить с достижением договоренности. 10 июля в 10 часов утра боевой флаг Конфедерации, полвека веявший перед Конгрессом штата Южной Каролины в Чарльстоне, был торжественно снят и отправлен в музей. Это было сделано после убийства пастора и 8 прихожан афроамериканской церкви в Чарльстоне, что стало причиной дискуссии об уместности использования флага Конфедерации на государственных зданиях. Кадровое управление США сообщило, что хакеры похитили личную информацию 21,5 миллиона человек, то есть почти каждого 15-го жителя Соединенных Штатов. Эта информация находилась в базах данных федерального правительства. Изначально сообщалось о краже более 4 миллионов досье. Ряд официальных лиц обвинили в этом преступлении Китай. More and more common.